İnanırsınız ki geri gelecek. İnanırım. İnanırsınız ki hayattadır. He? İnanırım. Mən sən inanmağına şey. İnanmıram Zülfiyyə xanım. Niyə xanım? Sizin oğlunuz artıq böyümüşdür. Yox, inanlası bir Niyə şey yox. Niyə hiç atasını axtarmağa getmədi? Bəlkə həmin vaxtlar doğrudan da sağ imiş. Nə bilim, əskərdən gələn o sıranca işlə məşğul oldu. Yəni kvartal yəni, ailəsi, tək uşaq hara getsin. Gülnaz xanımın sözünə qüvvəti, Gülnaz xanım. Deyək ki, evlənmişdi, oğul uşaq basıbdı oğlunuzu, gedə bilməyib. 33 yaşı, gənc, subay. Maşqala yəni, da budur bura. Yəni 2 saatlıq yol. Qırağa getməyib, də heç yana getməyib. Onu birdən-birə təkcə. Özü də yenə deyim, Maxaçqalada azərbaycanlılar bir-birini çox yaxşı tanıyır. Kim gəldi, kim getdi, harda nə var. Tanıdığı yoxdur orada. Yox, tək başına necə getsin ora? Bəlkə də ana qorxub ki, indi ərimi göndərdim, getdi, ittibatdı. Sağımı da göndərməyib. Siz ərinizi axtaranda icazənizlə nəsə sual verirdi Zülfiyyə xanım. Buyurun. Ana qorxub ki, ərimi göndərdim, ittibatdı, uşağımı da göndərməyib. Ay Zülfiyyə xanım, siz lap o. Siz elə deyirsiniz ki, siz o turpun nağlındakı kimi danışırsınız. Hələ odur da. Şu ata getdi, bala da getsin, batsın, qalsın orada. Neynəsin yazsın. Siz elə deyirsiniz ki, ata bir dəqiqə görək Azərbaycan dili, dövlət dili bir Azərbaycan dili onlarda da. Yaxın məsafədə Zaqatala Balakənd zona keçmək sərhəd. Bən əsas məsələ, qardaşlar niyə axtarmır? Necə imkan verdi ki, siz gəlib onu özünüz axtarasınız? Hanı 33 yaşında oğlunuz? Niyə axtarmır? Sərhəd keçirsiniz, çatırsınız. Valla xanım, incimin, yenə də məni ilə gəlir. Bir də icazə verin, qardaşın oğlu buradadır da. Danışsın da, yəni biz hamımız qadına deyirsiniz, amma orada... Buyurun. Salam, hamıza salam deyirəm. Xoş qədəm xanım. Qardaşları da axtarıb. Ondan sonra qardaşı oğlanları da axtarıb. Mən o vaxtı Rusiyada idim, Rusiyada. Əmimlə birgə orada idik. Aha, düz, özümüz şəxsən axtarmamışıq, amma yəni vasitələr var idi. Yox, vasitələr ki, Maxaçqalada Əli yaşayır. Ay Əli, qardaşım Əfqanı görmüsən, görməmsən, elə mi? Dostlarımız, tanışlarımız var idi. Özümüz işlə əlaqədar gedə bilmədik. Əmim düzdür, o biri əmim, Rusiyada olan əmim. Bu itkin düşən əmimi çox axtarıb, onun dalıcan çox gedib. Hətta bir dəfə Tambovda onu tutub padvala salmışdılar. Gedib orada filan qədər onun borcunu verib, qutarıb gətirib. Harada? Gəlin bacım o təsdiqləyə bilər, Tambov şəhərində. Niyə, axtarışa görə? Yox. Axtarışa görə Tambova getmişdi. Ondan əvvəl, bu itməmişdən əvvəl Rusiyada elə bir şey. Hə, ya Əfqan itmədən öncə Tambovda tutulmuşdu. Bəli, bəli. Orada niyə tutulmuşdu, borcu, nə üstündə borca tutulmuşdu? Borca görə tutulmuşdu. Ağaç kəmim, onun dalıcan gedib, onu qutarıb gətirib. Bu nə qədər borc pul göndərib? Elə borca görə də qaçıb gedib. Hansı borca görə, nə qədər borcu var idi? Valla, burdan Maxaçqalaya getmək, burdan Kanadaya getmək deyil. Onun yol pulu nə qədər idi ki, ona görə bunu 4 ay o Zoluşqanın, Göyçək Fatmanı işlədirlər. O 4 ay işlədi ki, burdan Maxaçqala 50 manat pul idi. Atam, əmim ona zapret qoymuşdu ki, Azərbaycandan kənara çıxma, Rusiya teritoriyasına getmə, qardaş. Otur kənddə, ailə uşaqla, balaları uşaqla. Getsən Əfqan, sənin dalıca gəlməyəcək. Əfqan əmim, atamdan, əmimdən xəbərsiz. Bir də işitdik ki, pasport çıxartdırıb, gedib Rusiya. Onda başına nəsə gələcəyini bilirdim. Mən istəyirdim ki, siz bunları mənə danışın. Bəli, bəli. Siz bilirdiniz ki, başına nəsə gələ bilər. Əfqan neçə il qalmışdı Rusiyada? Əvvəllər yaşayıblar. Gəlin bacımla birlikdə Sverdlovskidə yaşayıblar. Mən gəlin bacısız tək dedim. Tək bilmirəm, yəni dəqiq bilmirəm, məlumatım yoxdur. Biz Azərbaycana gələndən sonra bir dəfə Rusiyaya getdi, 3 il gəlmədi. Onda qardaşı getdi. Onda sən onsuzuydun, düzdür mü? Sən buradaydın, orada. Mən yeni uşaqlarla burada qalmışım. Ola bilər mi ki, Əfqan? Bəli. Bəli. Başqa bir qadınla. Ay, sağ ol. Yəni, söhbət Maxaçqala söhbəti deyil. Tambov, Saratov. Xanım, sizə deyəndə ki, hər şeyi düzgün danışın, tək siz yox edin. Mən bəzən insanların mənə yalan danışanda, mən yalan yox, nəyisə gizlədəndə üzr istəyirəm, sizə demirəm mənə yalan danışırsınız, lütfən. Nəyisə məndən gizlədəndə, hörmətli xanım, mən bilirəm o axı gizlədir, çünki siz bura elə belə çıx, bura gələn adamlar, ora çıxanlar var ha. Ən az bir 70%-ə axtarışı tamamlanan insanlardır bunlar. Siz danışdıqca mən içimdə gülürəm. Bir gülümlə gülmək də ironiya.
Bəli, istehza. Deyirəm axı mən yazığam da, yəni nə olar da, yəni nə olar. Qohumlar arasında. Xoşqədəm xanım, o gedib gələndən neçə il getmədi da Rusiyaya. Axırıncı dəfə haradasa bir 10 il getmədi Rusiyaya. Bu axırıncı dəfə Dağıstana getdi, bax elə ilk gün aralarda otur. Qorxusundan. Xoşqədəm. Siz daha mənim başqa yerlərə, Avropaya, ora bura aparmaq istəyirsiniz deyə Rusiyanı artıq bəyənmirsiniz. Amerikaya, bir... Amerikaya gedir Bəxtiyardan. Amerika nədir? Singapurdan yeni gəlib. Malayziya, Singapur, nəm gəzir. O təyə getir. Aha, nəzarətsiz. Hə, o Rusiyadan elə getdi, 3 il gəlmədi, sonra neçə illər getmədi. Uşaqlar böyüdü. Onun sinifdə oxuyurdu oğlum, axırıncı dəfə onda getdi Dağıstana, bir də gəlmədi. Əminsiniz ki, Əfqan həqiqətən də sizin və uşaqların yanına dönmək istəyirdi? Valla, mən onun yanında deyiləm də, bilmirəm, amma nə bilim, hər halda uşaqların istəyər də ki, gedim uşaqlarımın yanına. Xanım, axırıncı siz danışmışsınız, Mən sizə sual verim. Amma mənə onu dedi də, dedi uşaqlarsız darıxıram, gəlmək istəyirəm. Bəlkə başqa yerə qaçmaq üçün... Siz sadəcə bir yanındakı insanlara sizin adınızı, uşaqların adını deyib qaçmaq istəyib bu adam. Heç bunu düşündünüz mü? Mən inanmadım ki, sənədsiz o harasa qaça gedək, amma... Xanım, Rusiyada yaşayanların araşdırmalara aparan insan kimi deyirəm. Yüzlərlə insanı Rusiyanın ən ucqar qəsəbələrindən tapıb gətirən biri kimi sizə deyirəm. Məni hər zaman narahat edən o oldu ki, sən getmirsən bu boyda dövlətdə yaşayırsan, sən özünə hörmət qoyub özünün sənətlərini düzəltdirmirsən. Sən sənətsiz heç kim kimi yaşayırsan. Sən baxmayaraq ki, bir şəxssən, şəxsiyyətsən, amma sənədin yoxdur deyə sən bir ölüsən. Havada. Ölü. Bəli. Ölü kimi. Yəni mən... Dəfələrlə bu 14 ildə burada bunu deyirəm. Rusiyada yaşayanların 70%-i sənədsiz yaşayır. Bu dəqiqə belə sənədsiz. İllərlə mən onlara sənəd düzəltmişəm. Elə danışır. Siz sən axtarma ümumiyyətlə baxırsınız. Mikrofon. Baxıram, baxıram. Baxırsınız amma görürsünüz məlumatsızsınız. Xoşqədəm xanım, bir şey deyim, mənə elə gəlir ki, qardaşlar ona deyiblər əvvəlki təcrübəsindən bir də Rusiyaya gəlmə və o gedəndə xanım incimin yoldaşının dəstəyi ilə haradasa gedibdi deyə, sonra da qardaşlar atıblar ki, yoldaşın səni yola salıbsa, yoldaşı da geçsin öz qardaşlarını axtarsın, yoldaşı da deyir qardaşları axtarsın, ta məsələ 20-30 il uzanıb ona görə bura gəldik ki, o tərəf deyibdi ki, biz demişdik gəlməsin, cavab ona görə də bayaq ki, sualımın cavabını indi özüm başa düşdüm ki, ona görə siz onu kontrol edirmişsiniz, ey xanım, ona görə ki, o məsuliyyət sizin çiyininizdəymiş, o adam da biraz, indi qardaşları da görüblər də, biraz avantürist adamıymış, özünü tam da doğru kontrol eləyə bilmirmiş də ki, qardaşları birinci dəfə deyil, o problemə düşüb. Məhz elə ona görə siz onu zəif ruh müdürünə də deyirmişsiniz, tapşırmışsınız. Çünki yaxşı, müdür onu işə götürən ölüb artıq, hə? Zəhmət olmadan. Deyirlər rəhmətə. Deyiblər rəhmətə gedirən. Dedilər ki, rəhmətə gedir. Dedilər yox. Yox, mən dəqiq bilmirəm, tanımıram. Ay xanım, siz necə? Amma eşitdiyimə görə rəhmətə gedir. Sizin rayonundandır da xanım o. Göyçaydan kətçimiz deyil də. Əslində qardaş oğlu danışana. Mən Bakıda yaşayıram. Mən Bakıda yaşayıram. Siz necə olur ki, siz ərinizi yoxa çıxardan adamın, elə çıxırdı o yoxa çıxırdı da. Onu siz bu Azərbaycanda tapıb gedib onun yaxasından yapışmadınız ki, mənim ərim anı. Axı, o burada olmurdu, Dağıstanda yaşayırdı. Sonra gəldi də Azərbaycana. Sonra... Bax, Dağıstanda gedib tapıb, gedib orada yaxasından yapışırdı. Buradakı yoldaşından, anasından yapışardınız ki, ay bacı, sənin ərin, sənin oğlun, mənim yoldaşımla bağlı belə bir problem var. Bir qadın olaraq mənə kömək ol, oğluna deyilən mənim yoldaşım. Xanım, özünün ki, mən əlaqə saxlamışam. Onun əri düz əməlli adam olmuyor. Bəli, bəli. Adam olmuyor. Bəli, avansı da. Gördünüz, qardaş oğlu danışana qədər xanım tamam başqa şeylər danışırdı. Amma artıq fikir formalaşdı ki, adamın xarakteri necəymiş və niyə yoxa çıxıb. Bəlkə də elə həmin müdür o qədər qazıqlar atıbdı ki o, altından qaçmaq üçün olub. Bir dəqiqə siz cavab verin. Kimə? Başa düşmə. Kimlərəsən? Yox, bu axırıncı dəfə gedəndə onun borcu olmağını mən bilmirəm. İndi gəlinbazımdan soruşdum. O da deyir ki, 500 dollar. 500 dollar müdürü gətirib, verib gəlinbazıma. 500 dollar.
O da 3 ay ən azından işləməliymiş Dağıstanda, parniklərdə. Pomidor yetişdirməliymiş, becərməliymiş. Təxminən 2 ay yarım, yəni bizim bildiyimizə görə də 2 ay zat belə işləyib. Ondan sonra oradan qaçıb, qaçırdıblarmı, nəsə eləyiblərmi, bax, orasını bilmirik. Dəqiq o parnikdə işləyib. Qaçırdıblar. Hə, dedilər parnikdə. Dedilər. Qaçırdıblar. Yox, məsələn deyirəm da, qaçırdıblarmı, vuruplarmı, orada dava düşübdü mü? Yox, yox, qaçırdıblar sözü elə belə deyilməz. Sizə bir daha sual verirəm. Qaçırdıblarmı sizə yox, qaçırılması ilə bağlı hansısa xəbər gəlmişdir? Yox, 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 yalan deyirəm. Qısa bir ara.